Türkiyədə saxlanılan Azərbaycanlı iş adamı Mübariz Mənsubovun səhhəti kəskin dərəcədə ağırlaşıb. Bu barədə Palmalı Şirkətlər Qrupunun rəsmisi Fidan Quliyeva məlumat verib. Həkimlər qan qidalandırıcı sistem qoşmaq istəsə də Mənsubov bundan imtina edib. Qeyd edək ki, Mübariz Mənsubov martın 15-də polis tərəfindən saxlanıb. Baş nazirin müavini, yapın sədri müavini icra katibi Əli Əhmədov rəsmi Facebook səhifəsində iki virusa qarşı mübarizə sərlövhəsində bunları yazıb. Stat. Hazırda Azərbaycanda bütün sahələrdə dərin islahatlar həyata keçirilir. İslahatlar partiya sistemlərini də həyat edir. Müxalifət iqtidar diyaloğunun inkişaf edilməsi istiqamətində məsləhətlər aparılır. Ölkədə mövcud olan siyasi partiyaların əksəriyyəti haqqında söhbət etdiyimiz prosesdə iştirak edir və iqtidar müxalifət münasibətlərinin yeni konstruksiyasının yaradılmasında maraqlı olduğunu nümayiş etdirir. Məqsəd milli maraqlar uğrunda birləşmək, xalqın və dövlətin inkişafı naminə xidmətlər göstərməkdir. Lakin hamının məmnuniyyətlə faydasını etiraf etdiyi bu strategiyaya qarşı çıxan az sayılı bir qrup var. Söhbət Əli Kərimlinin ətrafında toplaşaraq ayrı-ayrı xarici anti-Azərbaycan qüvvələrinin tapşırığı və maliyyəsi əsasında Azərbaycana qarşı siyasi və ideoloji təxribatlar törətməklə məşğul olan qruplaşmalardan gedir. Virus sağlam bədənə hücum etdiyi kimi onlar da bütün səylərini Azərbaycana böhtan atmağa, imicini zədələməyə, yönəlmiş şayiə və yalanlar uydurmağa, insanların zehnini zəhərləməyə səfərbər etmişlər. Ölkələrin əksəriyyətində olduğu kimi Azərbaycan hökuməti koronavirusa qarşı mübarizə apardığı halda Əli Kərimli virusu Azərbaycana qarşı mübarizə aparır və bu əməllərində ən çirkin vasitələrdən belə çəkinmir. İllər boyu təkrarladığı yalanlara indi sanki koronavirus çalaları əlavə edib. Hər cür yalanlara, uydurma və şayilərə əhalidə hökumətin koronavirus xəstəliyinin qarşısının alınması sayəsində həyata keçirdiyi hesab edirəm ki, kifayət qədər düşünülmüş və səmərəli qabaqlayıcı tədbirlərə inamsızlıq yaratmağa çalışırlar. Azərbaycan Xalq Cəbhəsi Partiyası Cəlilabad rayon təşkilatının fəalı Anar Məlikovun 10 sütka inzibati həbs cəzası aldığı bildirir. Bu barədə AXCB-də məlumat veriblər. Bildiriblər ki, Anar Məlikova İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi epidemiya əleyhinə rejimin sanitariya, gigiyeniya və karantin rejimlərinin pozulması ilə günahlandırılarak 10 sütka həbs cəzası alıb. AXCB-dən verilən məlumata görə martın 22-sində Cəlilabad rayon polis şöbəsinə çağırılıb. Ardınca da onun qeyd edilən maddə üzrə inzibati qayda həbs edildiyi eşitdik. Anar Məlikov bir gün əvvəl martın 21-də bildirmişdi ki, onu polisə profilaktik söhbətə çağırıblar. Deyəsən, virusla bağlı mübarizə çerez cəbhəçilər gedir, deyə o yazmışdı. Bu bildirilənlərə hələlik Cəlilabad rayon məhkəməsi, polis şöbəsi və daxili işlər nazirliyinə münasibət almaq mümkün olmayıb. Almaniyanın kansleri Angela Merkel ev karantininə keçirilib. Belə ki, martın 22-sində mətbuatda göründükdən sonra Merkelə məlumat verilib ki, cümə günü günortadan sonra ona profilaktik peyvəndi vermiş bir həkimdə koronavirus aşkarlanıb. Bundan sonra kansler dərhal ev karantininə alınıb. O növbəti bir neçə gün ərzində mütəmadi olaraq müayinədən keçəcək. Merkel rəsmi işini karantin daxilində davam etdirəcək deyə federal hökumətin sözçüsü Stefan Seybert'in açıqladığı rəsmi məlumatda deyilir. Müsavat Partiyası və Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu haqqında bugün martın 23-dən Nizami rayon məhkəməsində 300 aylıq həbs qəti imkan tədbiri seçilib. Bu barədə jurnalistlərə prosesdən sonra vəkil Elçi Sadıqov məlumat verib. Onun deməsinə görə prosesin hakimi Nəriman Mehdiyev olub. Tofiq Yaqublu özünü təqsirli bilmir. Təbii ki, qərardan apellyasiya şikayəti verəcəyi qərarı tamamilə əsassız və qanunsuz hesab edirik. Vəkilin deməsinə görə Tofiq Yaqublu 3 saylı istintaq təhsilxanasına aparılacaq. Prosesdən sonra Tofiq Yaqublunun qızı Nigar Həzi isə deyib ki, koronavirus təhlükəsi ilə bağlı bir çox ölkələrdə məhbusların sərbəst buraxılmasına başlanıb. İlham Əliyev isə həbsxanaları doldurub. O baş verənlərin atasının səhərdə pis təsir edəcəyindən narahatdır. Onun bu açıqlamasına rəsmi qurumlardan münasibət almaq mümkün olmaz. Tofiq Yaqublunun həbs sərhəfəsində AXCB rəyasət heyətinin üzvü Fuad Qəhrəmanlı və Nida Vətəndaş Hərəkatının idarəyə üzvü İlkin Rüstəmzadə də təhdidlərə məruz qaldıqlarını bildiriblər. Fuad Qəhrəmanlı yazır. Stat. Buradan Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinə və Respublika Baş Prokurorluğuna müraciət edirəm. Son günlər aşağıda qeyd etdiyim telefon nömrələrindən işlətdiyim WhatsApp-a hədə qorxu xarakterli mesajlar yazılır. Bu mesajlarda məndən siyasi fəaliyyətimi dayandırmaq, sosial şəbəkələrdə yazmamaq tələb olunur. Əks təqdirdə sümüklərimi qıracaqları ilə mənim üçün pis olacağı ilə hədələnirəm. Əvvəlcə fikir verməsəm də bu təhdidlər davamlı xarakter aldığı üçün ictimailəşdirmək və hüquqi mühafizə orqanlarına müraciət etmək qərarına gəldim. Hesab edirəm ki, həyatım üçün real təhlükə var və buna görə hüquqi mühafizə orqanlarından müvafiq tədbirlər görməyi tələb edirəm. Buradan bir daha bəyan edirəm ki, heç bir təhdid, hədə, qorxu və təzyiq məni tutduğu mübarizə yoluna döndərə bilməz. Bu çirkin işi təşkil edənlər bilsinlər ki, həyatımı xalqımızın azadlığı, demokratiya qovuşması uğrunda mübarizəyə qurban verməyə hər an hazıram və boşuna uğraşmasınlar. Mənə hədə qorxu yazılan nömrələr bunlardır. 219-7313,
277 28 43 319 34 64 645 77 statın sonu. İlkin Rüstəmzadə də ABŞ nömrələrindən təhdid olunduğu barədə yazıb stat. Bir neçə gündür WhatsApp-da ABŞ nömrələrindən təhdid mesajları gəlirdi. Numeraya e-SIM xidmətinin xüsusi olaraq sosial şəbəkələr üçün təklif etdiyi e-nömrələr idi. Dünən axşam Nəsim rayon prokurorunun köməkçisi Vüqar Quliyev mənə zəng edərək, Orxan, 15 nəfər səni təkləyib döymüşdülər, onunla bağlı zəng edirəm, dedi. Kimliyimi bildirəndən sonra qeydiyyatda mənim nömrəm olduğunu, yanlışlıq olduğunu bildirdi. Bugün səhər mənə bir nömrədən zəng edib, qulam sənsən soruşdular. Həbsdən təzə çıxandan 3 gün sonra eyni adla zəng etmişdilər. Tofiq Yağubun məsələsi daha önəmli olduğu üçün dünən bu haqda yazmadım. Amma bir şey mütləq qeyd edim. Sabah tutsalar, məsələnin krizis dövründə təxribat falan olmadığını, həm başı Bayram Nurlunu, Ata Abdullayevi izləməyə qarışmış cəmiyyətimiz, həm də dünya bilsin. Virus dalğası başlayandan Messenger-də, WhatsApp-da gələn məlumatların, foto və videoların demək olar ki, heç birini panika yaymamaq üçün paylaşmıram. Çox rahatlıqla şifrəli mesajlaşma ilə xaricə ötürüb oradan yayılmasını təklif edə bilərdim, etmədim. Bonaide-dakı həkimin paylaşdığım səs yazısını da eyni səbəbdən silmişdim. Amma görünür, hətta ölkənin maraqlarını düşünüb fundamental azadlıqlardan könüllü imtina etsəm belə, sənə təxribatçı damğasını vurmaqda maraqlıdırlar, təxribat olmasa belə. 5 gündür sağlamlığıma görə heç yerə çıxmıram. Koronavirus epidemiyası tam bitənə qədər də çıxmaq fikrim yoxdur. Bilmirəm tutacaqlar ya yox, ya tutacaqlarsa nə ilə tutacaqlar. Bircə onu deyə bilərəm ki, repressiyalar əvvəlcədən hazırlanırdı. Neft və ya koronavirus söhbəti nağıldır. Onsuz da ölkədən nə normal cəmiyyət, nə də ciddi etiraz potensialı yoxdur. Repressiyalar qisasdan qaynaqlanır. Vəssalam, statın sonu. Martın 23-dən Gürcüstanın cənubunda iki regionda koronavirusun yayılmasını önləmək məqsədi ilə karantin elan olunub. Baş nazir Georgi Qaxariya bir gün öncə brifinqdə deyib ki, Azərbaycanla həmsərhəd Marunelli və Bolnis regionları giriş-çıxışa bağlanır. Regionlar ərzaq və dərmanla təmin olunacaq, ərzaq mağazaları, apteklər açıq olacaq. Vacib infrastruktur və xidmətlər də əlçatan olacaq. Bu qərara bir qadında koronavirus respirator xəstəliyinin aşkarlanması səbəb olub. Qadın qohumunun il mərasimində azı 90 nəfərlə kontakt olub. İndiyənə də həkimlər qadının ünsiyyət saxladığı azı 85 nəfəri müəyyənləşdiriblər. Həkimlər qadının vəziyyətinin ağır olduğunu deyirlər. Baş nazirin sözlərinə görə qadın yas mərasiminə gələndə onda xəstəliyin simptomları olub. Mərasimdə Bolnis regionundan və qonşu Azərbaycandan da qonaqların olduğu bildirilir. Marnioli və Bolnis də əsasən etnik azərbaycanlılar yaşayır. 2.7 milyon əhalisi olan Gürcüstanda martın 22-sindən 54 koronavirus yoxlaması aşkarlanıb. Hələlik ölüm halı qeydə alınmayıb. Gürcüstan parlamenti koronavirusun yayılmasını önləmək məqsədi ilə ölkədə bir aylıq fövqəladə vəziyyətlə bağlı prezident fərmanını təsdiqləyib. Prezident Salome Zurabişvili fərmanı martın 21-də parlamentə göndərib. Parlament onu həmin gün axşam təsdiqləyib. Dünyanı bürümüş koronavirus Azərbaycanda da öz fəsadlarını göstərir. Bununla bağlı Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahdan yaranmış vəziyyətə dair açıqlamalar olsa da, ölkənin Səhiyyə Nazirindən xəbər yoxdur. Belə ki, sosial şəbəkələrdə bununla bağlı haqlı sual ünvanlayan vətəndaşlar Oqtay Şirəliyevin görünməməsini tənqid edir, başqa ölkələrin nazirlərinin fəaliyyətini nümunə kimi göstərirlər. Bəs görəsən Azərbaycanın Səhiyyə Naziri haradadır və nə işlə məşğuldur? Səhiyyə Nazirinin müavini Nigar Əliyeva bildirib ki, Oqtay Şirəliyev hər gün işə çıxır. Cənab nazirimiz hər gün işə çıxır. Mövcud vəziyyətə görə gərgin iş rejimində çalışır. Özünün media qarşısına çıxmamasına gəlincə, sizin bu fikrinizi ona çatdırarım. 24 mart 2000-ci il tarixindən 20 aprel 2020-ci il tarixinə qədər xüsusi karantin rejimi elan edilir. 1. 65 yaşından yuxarı insanları evdən çıxmaq qadağan edilsin. 2. Xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonuna giriş və çıxış məhdudlaşdırılsın. 3. Mülkiyyət növündən asılı olmayaraq, ölkə üzrə rayon və şəhər arası sərnişin daşıma fəaliyyəti dayandırılsın. 4. Bakı Nəqliyyat Agentliyi metro stansiyaları arasında müəyyən edilmiş marşrut əsasında saat 6:00-dan 22:00 arası xüsusi ekspres avtobus xətləri tətbiq etsin. 5. Azyaşlı uşaqları olan ailələr, yaşlılar, tibbi yardıma ehtiyacı olan şəxslər və qadınlara üstünlük verməklə müəyyən olunmuş qrafik çərçivəsində xaricdə olan Azərbaycan Respublikası vətəndaşlarının 14-21 gün ərzində məcburi karantin rejimində yerləşdirməklə xüsusi charter reysi ilə Azərbaycana gətirməsi təmin edilsin. 6. İctimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda, parklarda və s. yerlərdə şəxslərin 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağan edilsin. 7. İnsanlar arası təmaslarda vətəndaşlar tərəfindən 2 metrlik məsafənin saxlanması tövsiyə edilsin.
8. İctimai iaşa müəssisələrinə yeni iş rejimi tətbiq olunsun. Müştərilərə yerində xidmət vaxtı saat 12:00-dan 15:00 arası müəyyən edilsin. Evə götürmə, çatdırma və onlayn satışlara məhdudiyyətsiz icazə verilsin. 9. Nəzdindəki supermarketlər, ərzaq mağazaları və apteklər istisna olmaqla ölkə ərazisində ticarət mərkəzlərinin və malların fəaliyyəti dayandırılsın. 10. Ərzaq mağazalarının, apteklərin və digər həyati əhəmiyyətli obyektlərin fəaliyyəti təmin edilsin. Martın 23-dən etibarən ölkə ərazisindəki iri ticarət mərkəzləri və malların fəaliyyəti bir ay müddətinə dayandırılır. Bu barədə məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yazıb. Ancaq ticarət mərkəzlərinin nəzdindəki ərzaq mağazaları və apteklərin işləyəcəyi bildirilir. Qərargah bildirib ki, koronavirusun geniş yayılma sürətini nəzərə alaraq insanların kütləvi toplaşdığı məkanlar üzrə əlavə tədbirlərin görülməsi zərurətindən bu qərar qəbul olunub. Azərbaycanda koronavirusa yoluxanların sayı 65 nəfərdir, onlardan 10 nəfər sağalıb, 1 nəfər isə ölüb. Hazırda 54 nəfər xüsusi rejimli müəssisələrdə həkim nəzarət altında saxlanılır. Onların müalicəsi ilə bağlı müvafiq tədbirlər davam edilir. Azərbaycanda 7 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Bu barədə martın 23-də Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat yayılıb. Qurumdan verilən məlumata görə hazırda Azərbaycanda xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan 61 nəfər aktiv koronavirus xəstəsi həkim nəzarəti altındadır. Onlardan 3 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərləri isə özlərini normal hiss edirlər, səhhətləri stabildir. Pasientlərin müalicəsi ilə bağlı zəruri tədbirlər davam etdirilir. Azərbaycanda koronavirusa yoluxma halları ölkəmizə xaricdən gələn şəxslər sırasında və ölkə daxilində insanların bir-birini yoluxdurması faktları üzrə aşkarlanır. Qurumun açıqlamasında belə yazılıb. Vətəndaşlardan özünü təcrid tədbirlərinə uyğun davranmaq, yalnız ciddi ehtiyac yarandıqda evdən çıxmaq, digər şəxslərlə minimum kontakta olmaq, insanların sıx toplaşdığı yerlərə getməmək, mövcud preventiv tədbirlərin şərtlərinə ciddi əməl etmək tələb olunur. Azərbaycandan indiyənə qədər rəsmi şəkildə 72 şəxsdə koronavirus aşkarlandığı açıqlanıb. Onlardan 10 nəfərinin sağalıb evlərinə buraxıldığı, bir nəfərin isə öldüyü deyilir. Üstəlik, hazırda Azərbaycanda bu virusa yoluxma təhlükəsi ilə bağlı yüzlərlə şəxsin karantində saxlandığı açıqlanıb. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.